Azərbaycan Baş Prokuroru Kamran Əliyev və Prezidentin köməkçisi Hikmət Hacıyev gecə saatlarında mənfur erməni silahlı qüvvələr tərəfindən raket atəşinə məruz qalan Gəncə şəhərindədirlər. Qafqaz İnfo'nun verdiği məlumata görə onlar Ermənistan tərəfindən törədilmiş qanlı hadisənin detalları ilə tanış olurlar. Qeyd edək ki, gecə saat 2 radələrində Ermənistan ordusu tərəfindən Gəncənin mərkəzinə raketlər atılıb. Bu saata olan məlumata əsasən 9 nəfər ölüb, 35 nəfər isə ciddi xəsarət alıb.